Salam əziz xanımlar, bugün jülyen hazırlayacağım ve bunun için istedim sizlere bölüşüm. Demeli, soğanlarımızı ortadan bölürük. Soğanlar esasen göstereyim necə formada doğranmalıdır. Aslında onun elə bir fərqi yoxdur, əsas dadı gözəl olsun, ama qaydası yani belədir. Yani gördüyünüz şekilde olmalıdır hamısı. Soğanlarımızı əlavə edirik tavamıza. Üzerini bağlayırız ki, soğan qəşəng pişsin. Yəni xarç-xarç qalmasın. Növbə gəldi toyuğumuzun filesinə. Fileni də uzun şəkildə doğrayıram. Yəni kvadrat da olar əslində. O zövqdən asılıdır. Kimə necə rahatsa da elə eləyə bilər. Baxın, mən bu formada eləyirəm hamısını. Yəni uzun-uzun. Görünüş baxımından daha hoşuma gəldiyi üçün elə eləyirəm. Aslında da elə olur, ama bəzən kvadrat edirəm. Rahat olsun deyə. Hamısı bu qaydada olur. Uzun. Filemi mən göstərim sizə. Baxın, hamısı bu qaydada uzun variantında doğramışam. Əlavə edirəm. Qarışdırıb üzerine yeniden bağlayırıq. Ve gördüğünüz gibi toyuqlar da artık geçendi, karamel oldu. İndi üzerine duz, kırmızı biber, karabiber, keçid alırız göbeleğimize. Göbeley şampinyon göbeleyleri olmalıdır ve bunları da bu qaydada doğrayırıq. Yani bu formada olmalıdır. Karıştırıp yeniden kapağla üzerine örteceğiz. Köbeli hemşe böyle çok görünür. Adamın hoşu gelir. Ama sonra pişenden sonra bunun 1/4 kalır. Hardasa 6-7 dakika geçip ve ben artık üzerine açı koyuram ki göbeleğimiz sulanmasın, yani yağa düşsün. Qeyd edim ki, bütün bunları duru yağla hazırlamıştım, ama görürsüz artık yağı azalıb. Onda uca mən kərə yağı əlavə edirəm. Kim istəsə elə duru yağla davam edə bilər, amma mən kərə yağı qatanda tamın, yeməyin dadı, duzu tamın daha gözəl olur. Ona görə kərə yağını da əlavə edirəm. Kərə yağı əriyəndən sonra üzərinə 2 ya 3 xörək qaşığı un əlavə edirik. Yəni yeməyin çoxluğundan asılıdır unun qaşıq sayı. Mən 2 qaşıq əlavə edəcəm. Un əlavə etdikdən sonra yenidən yeməyimizi qarışdırırıq. Unu əlavə etdikdən sonra qarışdırırıq. Bir dəqiqədən sonra isə üzərinə xamamızı və qaymağımızı əlavə edəcəyik. Xamamızı əlavə edirik. Qaymaq əlavə edirik. Xama və qaymaq canına çektiğine göre gazımızın altını söndürürük ve yerleştiririk soba kabımıza bütün bu karışımı. Sıra geldi halan pendirimize. Halan pendirimiz çorkanın en balaca gözünden çekirik. Julienimizi elave ettik soba kabımıza. Üzerine ise holland pendirimizi elave edirik. Deməli, xanımlar, Holland pendirimi də əlavə etdim. İndi isə 200 dərəcədə öncədən isidilmiş sobamıza artıq pişməyə qoya bilərik. Bu da julienn.